Camaatın niyə əsəbi ilə oynayır bu hökumətlər? Dadaş Hüseynov yoldaş da demək adamın ağzı gəlmir. Yoldaş da xalq düşmənidir, vətəndaş, vətəndaşın düşmənidir o şəxs. Ki, almışsan camaatın sənədini ver də, xəbər göndərir, ağrılar bilir ki, camaatın sənədləri bizdədir, subsidiya verilsin. Subsidiyası yox, köprəsi versin, subsidiya bizdədir. Verdiği pulu, gübrənin pulu deyil. Kəndli strukturiyanı və gübrəni ala bilmir və Kənd Təsərrüfatı Nazirliyini günahlandırır. Quruma 2023-cü ilin fevral ayında sənədlərini təqdim etdiyini deyən Saatlı rayon Dəllər kənd sakini Əmraslanov Münasib İltifatoğlu bildirir ki, artıq taxılın biçim vaxtı gəlir. Media TV-yə müraciət edən Əmraslanov onu da qeyd edir ki, məmurlar onları incidirlər. Səlahiyyətlərini doğru düzgün yerinə yetirmirlər. Vətəndaşı təqdim edirik, qarşı tərəfi dinləməyə hazır. Saatlı rayon Dəllər kənd sakini Əmraslanov Münasib İltifatoğlu bu problemlərdən ki biz qutara bilmir. Nə qədər çalışır ki problem qutarsın, amma problem artır ki artır. Camaat taxıl əkib, pambu əkib, subsidiya söhbəti fevral ayının ortalarında mən sənədimi vermişəm, asan xidmətə göndərmişəm əmlak üçün, çıxarış üçün. Bu nəyi asan da oldu, nəyi pullu, soyğunçu xidmət, İlham Əli, bu kənd təsərrüfatı naziri, bu oyun oynadığı oyunlar, camaatı az incitsinlər, xalqın əsəbinlə az oynasınlar, göndərilib Şirvanın əmlak komitəsinə Dadaşov, Dadaş Hüseynov yoldaşı, Dadaş Hüseynov insan, iş görən, camaatın əsəbinlə nə oynayır, hansı insanlar bu taxıl subsidiyasını alacaq, kübrəsini alacaq, sənədimiz oradadır. Göndərsin, tapşırsın Ağrılar Birliyə ki, bu sənətlər buradadır, onların subsidiyası bıraxılsın. Biz taxılı əkib becərməmişik, zəhmət çəkmişik. Biz kübrəni nə vaxtdır, cəmaat qanmaq gözü taxıl biçməyə. Yaxşı, su problemi bir yana qaldı. İndi kübrəni azıqı niyə vermirlər ki? Bu da cəmaatın niyə əsəbi ilə oynayır bu hökumətlər? Dadaş Hüseynov yoldaş da demək adamın ağzı gəlmir. Yoldaş da xalq düşmənidir, vətəndaş. Vətəndaşın düşməlidir o şəxs ki, almışsan camaatın sənədini ver də, xəbər göndərir, ağrılar bilir ki, camaatın sənədləri bizdədir, subsidiya verilsin. Subsidiyası yox, köprəsi versin, subsidiya pulu verən. Verdiyi pulu, köprənin pulu deyil. Biz şərəfli insanlar, vətəndaşlar aciz qalıb, əyək qapsalar cırıq həziyyətə yol gedib gəlməkdən. Camaatı az incitsinlər, bu camaatın əsəbi ilə az oynasınlar. Dərdimizi biz kimə deyək, yaxşı. Sizdən haqqımızı tələb eləyə bilmirik, vermiyorsunuz haqqımızı. Sizə səs vermişik. Səsimizin hüququ budur, zəhməti budur, bizim səs verdiyimizin səbəbi.